Cəbrayıl şəhərində 8 hektara yaxın ərazidə yaşayış kompleksi inşa olunur. Burada 4 və 5 mərtəbəli olmaqla 33 ümumi yaşayış binasının tikintisi aparılır. Ümumilikdə 712 mənzilin olması planlaşdırılan kompleksdə 2158 sakinin məskunlaşdırılması nəzərdə tutulub. Prezidentin izi ilə Cəbrayıl və Zəngilan şəhərinə təşkil olunan mediatura start verilib. Media nümayəndələri ilk olaraq Cəbrayıl şəhərində Prezident İlham Əliyev tərəfindən təməli qoyulan inzibati binanın tikiləcəyi ərazidə olublar. Cəbrayıl şəhərində inzibati bina işgüzar zona kimi müəyyən olunmuş 1 hektar ərazidə tikiləcək. Layihəyə əsasən ərazidə 4 bina inşa ediləcək. Hər bina müasir üslubda layihələndirilib. İlkin mərhələdə 4-5 mərtəbədən ibarət 2 korpuslu bina kompleksinin tikintisi planlaşdırılır və binalar körpü vasitəsilə əlaqəli. Digər 3-4 mərtəbəli binaların tikintisi isə 2-ci mərhələ üçün nəzərdə tutulur. Binaların fasadında müasirlik və milliliyin ahəngi əsas götürülüb. Kompleksin elektrik enerjisi təminatını qismən ödəmək məqsədi ilə binaların damında və istifadə olunmayan boş ərazilərində günəş panelləri quraşdırılacaq. Cəbrayıl şəhərində 33 ümumi yaşayış binası tikiləcək. Yaşayış kompleksi Cəbrayıl şəhərinin inzibati ərazisində 7,87 hektar ərazidə inşa edilir və tikinti işlərinə bu ilin aprel ayının sonlarında başlanılıb. İnzibati bina ümumilikdə 0,89 hektar ərazidə ərazi ayrılmışdır və qeyd edeyim ki, bu ərazidə 4 inzibati bina yerləşir. Birinci mərhələdə 4-5 mərtəbədən ibarət, 2 korpusdan ibarət inzibati binanın tikintisi planlaşdırılır. Məlumat üçün bildirim ki, inzibati bina müasir üslubda layihələndirilmişdir və üz fasad hissələrində milli elementlərdən istifadə olunmuşdur. Əsasən, eyvan hissəsində şəbəkə motivlərindən istifadə olunmuşdur. Məlumat üçün bildirim ki, inzibati binanın üzərində günəş panellərindən istifadə olunacaq ki, bu da elektrik enerjisindən istifadən qismən təmin edəcək. Eyni zamanda inzibati binanın həyətində fəvvarələrin quraşdırılması və elektrik doldurulculardan ibarət dayanacaq nəzərdə tutulmuşdur. Əlavə olaraq inzibati binanın mərtəbələri arasında körpü ilə bir-birinə əlaqələndirmə təmin olunacaqdır. Yaşayış kompleksində 6 kvartaldan ibarət olan 33 ümumi yaşayış binası tikiləcək. Burada 4-5 mərtəbəli binalar olacaq və 712 mənzil tikiləcək. Mənzillərdən 8-inin 1 otaqlı, 136-sının 2 otaqlı, 8 mənzilin 2-3 otaqdan ibarət studiya tipli olması, 392 mənzilin 3 otaqlı, 168 mənzilin isə 4 otaqlı olması nəzərdə tutulub. Tikinti işləri başa çatdıqdan sonra bu binalarda 2158 sakinin məskunlaşması nəzərdə tutulur. Hal-hazırda bizim inşaatda dəmir beton işləri gedir. Və bu proseslər başa çatdıqdan sonra hörgü, malyar, daxili işlər nəzərimizdə tutulub və tez günlərdə bir zamanda bitəcəkdir inşallah. 30 bina hal-hazırda tikilir, sürətli şəkildə tamamlanıb təhvil veriləcəkdir. Media nümayəndələri 2022-ci il oktyabrın 19-unda təməli qoyulan, sentyabrın 28-ində istifadəyə verilən Cəbrayıl Elektrik Şəbəkəsi Rəqəmsal İdarəetmə Mərkəzində də olublar. 2022-ci il oktyabrın 19-unda təməli qoyulan Cəbrayıl Elektrik Şəbəkəsi Rəqəmsal İdarəetmə Mərkəzi sentyabrın 28-ində istifadəyə verilib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Vaqif Aydınoğlu açıqlamasında bildirib ki, Rəqəmsal İdarəetmə Mərkəzi ümumilikdə Cəbrayıl şəhərinin tələbatına uyğun olaraq fəaliyyət göstərəcək. Tələbata uyğun olaraq biz yeni güc mərkəzləri də yaradacağıq. Rəqəmsal İdarəetmə Mərkəzi ilə bağlı bir məqamda qeyd edim ki, ənənəvi yerüstü dayaqlar və xətlər olmayacaq. Şəhərin baş planına uyğun olaraq tamamilə yeraltı izolyasiyalı müasir naqillər vasitəsilə proses həyata keçiriləcək. Rəqəmsal İdarəetmə Mərkəzi Cəbrayılın ilk tikilisidir, belə deyək. Adından da göründüyü kimi rəqəmsal. Dünyada bu sahədə, elektroenergetika sahəsində ən innovativ, ən yenilikçi nələr varsa tətbiq olunubdur. Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərdə, Laçında, Şuşada, Hadrutda, digər yerlərimizdə olduğu kimi Cəbrayıldə də müasir elektrik şəbəkəsi qurulur. Cəbrayıl elektrik şəbəkəsi, rəqəmsal idarəetmə mərkəzi bundan başqa Cəbrayıldə şəhərin baş planına uyğun olaraq yeni güc mərkəzləri də yaradılacaq. Məhz bütövlükdə şəbəkənin, yeni yaradılacaq güc mərkəzlərinin idarə olunması məhz bu mərkəz vasitəsilə həyata keçiriləcək. Bundan başqa qurum rəsmisi onda qeyd edib ki, rəqəmsal mərkəz ətraf rayonlar Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Hadrutla dairəvi sxem əsasında fəaliyyət göstərəcək və burada abonent qəbulu şöbəsi də var. Vaqif Aydınoğlu bildirib ki, əməkdaşların normal fəaliyyət göstərməsi üçün hər cür şərait yaradılıb. Emin Babayev, Fəzail Səfərov, Orxan Aslan, APA TV.